Abşeron rayonu ərazisində ölümlə nəticələnən zəncirvari qəza baş verib. APA-nın məlumatına görə hadisə rayonun Ceyranbatan qəsəbəsində qeydə alınıb. Belə ki, Toyota Prado markalı avtomobil VAZ 2114 markalı avtomobilə deyib və zərbənin gücündən sonuncu avtomobil yük maşınına deyib. Qəza nəticəsində VAZ 2114 markalı avtomobildə olan 79-cu il təvəllüdlü İbrahimova Ruhiyyə Tacir qızı hadisə yerində vəfat edib. Toyota Prado markalı avtomobilin sürücüsü hadisə yerindən yayınıb. Faktla bağlı araşdırma aparılır. Videoların davamı üçün YouTube kanalımıza abunə olmağı unutmayın.